Burada Aleyhisselam savab şövqündən danışır. Heyfdir bu sözleri yadda saxlayın, bu Həzrət Əlinin bərəkətidir, bu həyatda hamımıza gərəklidir, hamımıza. Mümkün deyil ki, bundan faydalanmaya insan. Aleyhisselam savab şövqündən danışır. Maraqlıdır ki, iki övladından vəsiyyətində deyir ki, və əmələ lil əcr. Mükafat üçün əməl edin, əcr üçün əməl edin. Biz axı bu yaxı dediyim kimi, Arif idi, məsələn, deyir, hayır, nə mükafat, mən Allahın özünü istəyirəm. Aleyhisselam deyir ki, savab şövqündən təqvallar, savab şövqündən ruhları bədənlərində qalmır. Bilirsiniz ki, bəzən ki, deyirsən, mən cənnət filan istəmirəm, Allahın özünü istəyirəm, bu eşqdən yox, təkəbbürdən qaynaqlanır. Mənim sinifim yuxarıda ki, cənnət isə xırda məsələdir. Güya bu aşıq danışır, aşıqana danışır, təkəbbürün yaratdığı sözlərdir. Aşıqlar başqa cürdür. Aşıqlar elə onda gözəlliklər, onda ki, həm Allahı sevir, həm onun verdiyi mükafatı sevir. Çünki onun əlindən alır axı. Aşıq belə bir təvazökar əhval ruhiyyəyə sahibdir. Cənnət məşuqun hədiyəsidir, bəli, onu da sevirəm. Kimdir ki, cənnəti sevmə? Deyirlər ki, cənnəti məqsəd eləyib Allahı vasitə eləmə. Cənnəti sevib Allah deyirsə, məni arzuma çatdırsın. Yox, Allahın özünə aşıq olandan sonra Allahın cənnətini də sev. Mən demişəm, hətta dünyanı da bu məntiqlə sev. Bu məntiqlə ki, Allah mənə bunu hədiyə eləyib. Allahın hədiyəsi olaraq. Sevdiyin adam bir dənə sənə gül bağışlayır. Məsələn, bu indi adam xanımlara verilir. Desin, yox, əşi, gül atmayana, mən səni istəyirəm. Belə demir, gülü qəbul eləyir. Və hətta biz məktəbdə görürdük ki, bir-birini sevirlər, o gülü qoyub saxlayırlar, qurudur, quruyur, yaman günə qalır gül, amma onun üçün dəftərin arasında saxlayır. Gül doludur dünyada, bu deyir, o verib mənə onu. O verib. Və bu sevginin yaratdığı təvazökarlıqdır. Məşuqun əlindən gül alır, o başqa güldür onun üçün. Odur ki, deyir ki, savab üçün əməl eləyin, savab şövqi. Çünki bu aləmə daxil oldun, hər şeyi Allahdan alırsan və elə əsl aşıq ruhiyyəsi budur ki, onun verdiyini də sevəsən. Yoxsa yox, mən cənnəti filan yox, mən səni istəyirəm. Lazım deyil mənə, vermə bunu. Bu aşıqlı deyil. Bəli, pis deyiblər o adamları ki, özünü sevir, hər şeyi özü üçün istəyir. Fədxuluha xalidin deyir, cənnətə daxil olun. Düz nə sevinci olur orada. Neçə dənə səbəbdən sevinir. Cənnətin o göz qamaşdıran neymətlərini görəndə deyir, mənim sevdiyimin mənə məhəbbətin izharıdır. Başa düşün. Allah sevir bəndəsini, məhəbbətini necə izhar edir? Cənnət yaradır. Görün nə gözəldir. Sevgisinin gücünü vurur, bütün nəyi var cənnət yaradır. İndi gəz o cənnətdə, keyf elə ondan. Kim deyir ki, o cənnətdən keyf eləmə? Sevgi, mükafatı da sevdirir insana. Gül istəmirəm deyəsən sevdiyi və o ədəbsizliydi, o eşq deyil, o tərbiyəsizliydi. Gül at o yana, mən səni istəyirəm, bu tərbiyəsiz adamın məhəbbət, bu məhəbbət deyil, bu özünü sevməkdir. Tərbiyəli, qabiliyyətli, ədəbli, aşıq olan insan onun mükafatını da sevə-sevə qəbul edir. İmam Hüseyn Aşura gecəsi aşıqlara cənnət göstərir və cənnəti görəndən sonra daha da aşıq olurlar. Xəcalətli olurlar, qürurları sınır. Mən özümü sevirəm deyə Allah mənə bir dəfə deyəcək ki, mənim əziz bəndəm, deyirəm, ey, mən gəlirəmə yol verin. Allahın əziz bəndəsi gəlir. Heç bəlkə daha namaz da qılmaram ki, daha Allahın əziziyəm də daha namazını indirəm. Mənim kimisində belə təsir qoyur. Amma bir adam Allaha aşiqdirsə, o desə, əziz bəndəm xəcaləti daha da artır. Allah neymətləri ilə, cənnəti ilə bizi daha da xəcalətli eləyir. Hərəsində danışmalı çox söz var. Mən bugün istəyirəm ki, tez yekunlaşdırım.
Bir dənə də hissəsinə gəlib çatmışıq, onu da deyim və bitirim. Buyurur ki, dalıca buyurur, Azumel xaliqu fi enfusihim və səğurə mədunəhu fi əyunihim. Deyir, Allah gözlərin, Allah canlarında böyüyüb, qəlblərində, ruhlarında, canlarında. Allahdan qeyriləri gözlərində kiçilib. Görürsən, ona canlarında deyir. Allah canına oturub. Əzəmət Allahın. Amma Allahdan qeyrisinə ruhuna yol verməyib gəlsinlər. Deyir ki, gözündə kiçidi, gözdən oyana keçə bilməyib. Allah böyüyüb canında, fi ənfusihim, ruhunda Allah əzəmətlidir deyə Allahdan qeyriləri gözündə kiçidi. Heç gözünün ucu ilə baxmır ona. Allah böyük olduqda hər şey kiçik olur. Hadisələr hamısı xırda olur. Sən sənə təsir qoyan şeylər qədərsən. Hansı hadisə nə sənə təsir qoyursa, qiymətin o qədərdir, dəyərin o qədərdir. Sənə təsir qoyan hadisələr qədər dəyərlisən, qiymətlisən. Və namaz bunun üçün, namaz Allahu Əkbər, yəni Allah çox böyükdür. Yəni Allahdan qeyri hər şey kiçikdir. Bunu tərbiyə eləmək üçün bizdə, ruhumuza oturtmaq üçün gündə 5 dəfə namaz vacib buyurublar bizə. Bir alif, arif adam namazı belə təhlil edir. Mən təbəssümlə deyim kesim üstündən ki, belə də adamlar var biləsiniz. Deyir ki, Allahu Əkbər, Allah əzəmətlidir. Qirayət edirsən, qiyamda dayanmışsın. Sonra deyirsən, yox, Allah mənim onun qarşısında dayanacağımdan daha böyüdür. Əyil, belüyü bükür, əzəmət belüyü bükür. Allahu Əkbər, rükiyə gedirsən, namazı təhlil edir. Sonra deyirsən, yox, subhanallah, subhanallah, subhanallah. Yəni, mənim sandığımdan, vəsf etdiyimdən ucadadır, daha münəzzəhdir, daha paçdır Allah. Yəni, Allaha nöqsan gətirirəm mən deməklə ki, Allah böyüdür. Mənim Allaha böyük deməyimlə Allaha nöqsan gətirirəm deyə gedirəm tez deyirəm Sübhanallah, yox, yox, mən deyən deyil, mən dediyimdən pakdır, daha böyüdür. Sonra qalxırsan, Allahu Əkbər, deyirsən, yox, gedirsən səcdəyə, belvi bükür, səni yıxır yerə. Qalxırsan, yenə deyirsən Allahu Əkbər, gedirsən, yenə deyirsən, hey böyüklüyünü vəsf edirsən, namazı belə tərif edir. Amma mənim kimisi üçün nədir bu Allahu Əkbərlər? Namazda ki, fikrim gedir, bugün nə qədər qazanmışam, bugün alver necə olub məsələn, Allahu Əkbər deyir ki, yadva sal, bundan böyüdür Allah, heç olmasa, bundan böyüdür. O Arifin namazıydı, bu mənim kimsinin namazıdır. Bu qədər ki, namazda təkrar-təkrar Allahu Əkbər deyirsən, deyim, məşq edirsən ki, onun böyüklüyünü sənin ruhuna oturtsun ki, fikrin ora-bura dağılan kimi deyəsən ki, yox. Allah daha böyüdür və sonda bir cümlə deyim, insan öldüyü anda, can verəndə, ruh bədənindən çıxanda birinci qarşılaşdığı şey Allahın əzəməti olur. Ya mən fil məmati qudrətuh, ey ölümdə qudrəti zahir olan, ən qudrətli adamları can verəndə görəsiz, bəlkə də axsaqqallar görüb, xəzinələr yanında can verənlər, dostluqları, tanışdıqlarının hamısı qüvvədən düşənlər aciz-aciz baxır, gözləyir ki, haçan tamamlanacaq. Qudrət orada zuhur eləyir, orada gecdir, hamı o qudrəti görür. Can bədəndə olanda qışqırırsan, nərə çəkirsən, onda görəsən ki, o çox böyüdür. İnsan ki, canı bədənindən çıxır, maraqlı bir nöqtədir, keçən illərdə demişəm. Deyir ki, mən yəmut yərəni, əleyhissalam deyir. Kim ölsə məni görəcək. İrfani təhlili nədir bunun? Məhz ələləssalamı. Demir ki, məsələn, kafir öləndə İmam Hüseyni görəcək, görməyəcək. Kafir öləndə İmam Həsəni görəcək, görməyəcək. Deyir, mən yəmut yərəni, kafir, mömin, bütün dünyanın insanları öləndə məni görəcək. Nə üçün məni?
Deyir, əli uca deməkdir, Allahın uca adının məzhəridir, Allahın uca adının təcəllasıdır, Allahın uca adının güzgüsüdür. O ki, can verəndə acizləşirsən, acizləşən kimi əzəmət zuhur eləyəndə Allahın əzəməti əlidə birinci zuhur eləyir deyə, deyir, can verəndə hamı əlini görəcək. Çünki sən aciz olduqda o qudrətdə olur. Biz xəstələnəndə onun qudrəti zuhur eləyir. Ən nəhayət Allahın qudrəti harada zuhur eləyir can verəndə. Elə ki, can bədəndən çıxır, qudrət ən ali şəkildə hansı varlıqda Allahın yaratdıqlarının hansında zuhur eləyir Allahın gücü, qudrəti, əzəməti, əlidə, əlinin adı ucadan götürülüb. Əli əladan gəlib, ucadan gəlib. Odur ki, deyim, mən yəmut yərəni. Yəni, bu eytiqad məsələsi deyil. İnsan ölən anda Allah onu hansı üzü ilə qarşılayır, əzəmət üzü ilə? Allahın əzəmət üzü necə təcəssüm olunur əl-əl-əsəlamda? Aydındır, desən, çox sadə məsələdir. Mən yəmut yərəni bu anlamdadır. Odur ki, buyurur ki, Əzüməl xaliqu fi ənfusihim və səğurə mədunəhu fi əyunihim. Allah onların qəlbində böyüdü, Allahdan qeyri hər şey isə kiçiydi. Bu qədər.